Həmçinin duanın ədəblərinin dəyərli qardaşlarım, müsəlman rəhbərlər üçün dua etmək. Baxın, görün ədəblərin içərisinə alimlər nəyi salıb. Rəhbərlər üçün dua etmək. Həsən Əl-Basri rəhməhullah deyir ki, Fudeyl ibn İyad tabinlərdən edir. Əgər mənim qəbul olması bir dənə duam olsaydı, bilsəydim ki, bir dənə duam var ki, qəbul olunca onu da rəhbər üçün edəyərdim, deyir. Özüm çələməzdim. Çünki deyir, bahçının islah olması və salim olması ölkə və cəmaat üçündür, deyir. Subhanım. Onun üçün deyir, yəni, rəhbər üçün. Heç gör, bizdə deyən var ki, ay Allah ona hidayət verir rəhbərimizə, bahçımıza, doğru yola yönəd, onu salihlərdən et, ibadət əhlindən et. Əksinə, baxırsan ki, müsəlman ölkələrində bəddua, qarğış, nə bilim, lənət, nə istəyirsən ilə. Amma halbuki, Allah Rasulü bizlərə əmr etdiyi əksinədir. Dua etmək. Və salam. Hətta bəddua edəni görəndə, bəddua edəni görəndə qınırlar ki, subhanallah, sən neyinirsən? Bədduana deyirsən. Sabah deyir, o ölsə və yaxud da öldürülsə, onu yerinə Allah Taala elə bir kimsəni göndərər ki, ondan da zalim olar. Ondan da qəddar olar. O YouTube-da bir dənə video rolik var. Hansı ki, o İraqda Səddam Hüseyn devriləndə həmin o insan Səddam Hüseynin heykəlinə aşırdanlardan idi. Biz sevinirdim Amerika gələndə. O vaxt da bir dənə Səddam Hüseyn var idi. Əziyyət verirdi bizə, zülm edirdi. İndi deyir, 1000 dənə də onu sayı. İndi deyir ki, tək elə Səddam Hüseyin qalardı orada. Ona görə hər bir şey addımı atmamışdan qabaq insan düşünməlidir, Osmanlı. Sələflər yol qoyublar, ümumiyyə bu, Allah Rasulü bizim üçün yol qoyub, biz nə eləməliyik? Elə hissiyyətə qapanmaq, bir balaca acdırdı, bir balaca kimisə haqqını yiyiblər, kimisə maaşından kesiblər, kimisə maaşını gecikdirirlər, sö, lənət gəldi. Olmaz öyle. Subhanallah. Ona görə sələflər deyir ki, biz necə isə, üzərimizdə olan hakimlərdir, rəhbərlər də o cür nə olaraq ki? Kəna təqqunu yuvalli aleykum. Yəni, siz necə isə üzərinizdə olanlar da. Sən insanları çəkidə avladırsan bazarda. Ged bazara girin, yarmırqalara. Görün, nə qədər insanları tərəzilərdə avladırlar. Bilirsən ki, avladır səni. Günah deyil. Onu ki, Allah Taala eləsini gətirir ki, ona qapbazı vurur əlindən, alır səndən hər şeyi. Sən aldatma, o sənin üzərində eləsi gələcək ki, səni aldatmayacaq. Onun görə o İbn Qeym rəhməhullah deyir ki, Allah Taala insanları hamısını bir-birinə imtihan edir. İnsan peyğəmbər göndərib, onu Allah Taala imtihan olunmuş insanlar göndərib. Peyğəmbəri imtihan edir. Yaxud da peyğəmbərlə imtihan edir insanları Allah Taala. Və həmçinin rəhbərlə. Onu deyir ki, rəhbər Allahın qılınclarından bir qılıncdır. Allahın qılıncına isə qarşıdır, qılıncla çıxmazlardır. Onu seçin, deyə bilməyəcəksin. Əksinə dua ala. Onu deyir, dua müsəlmanın silahıdır, qardaşlar. Dua müsəlmanın silahıdır. Allah subhanahu wa ta'ala onunla qapılar açır müsəlmanlar üçün.